Məhəmmədi qəsəbəsində Kubcalı, eyvanlı, 3 otaqlı həyət evi satılır. İki tərəfdən zirzəmi hissəsinə, sağ tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yer də saxlanılıb. Bütün ev kamera sistemi ilə təchiz olunub. Həm evin, həm torpağın kubcası var. İpoteka üçün də yararlıdır. Eyvan hissəsi. Ətrafı da yaşayışdır. Dəhliz. Solda qonaq otağı, yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar da quraşdırılıb. İkinci otaq və girişdə sağ tərəfdə isə mətbəx eyvana da çıxışı var. Evin qiyməti 82 min manat, sənəd kopcadır. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Kimə ehtiyac olarsa əlaqə saxlaya bilər. Hazır kopcalı 3 otaqlı ev.